Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Bu zonada magistral yola yaxın Kupçalı 12 sotda çox gözəl baxımlı həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. 6 otaqdan ibarətdir. Şəxsi öz üçün tikilmiş evdir. Sənət həm torpağın, həm də evin kupçası var. Həyətində bar verə meyvə ağacları çoxdur. Çəkiş elədiyimiz isə evin arxa hissəsidir. Qiyməti 395 min manatdır. Real alıcılara indirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Onu da qeyd edim ki, dəyərli izləyicilər, ev bütün əşyaları ilə bir yerdə satılır. Həyətində qarajı və əlavə santor qovşaq da tikilib. Gördüyünüz bu hissə evin qarşı tərəfidir. Mərtəbələr arası monolitdir. Keyfiyyətinə söz yoxdur. Bu hissədən maşın birbaşa qaraja daxil olur. Daxil oluruq birinci mərtəbəyə. Birinci mərtəbəyə daxil olarkən sol tərəfdə mətbəx. Gördüyünüz bu hissədə qonaq otağı. Qonaq otağı böyükdür. İstilik sistemi kombinə. Kamini də var. Hal-hazırda işlək vəziyyətdədir. Birinci mərtəbədə yerləşir böyük qonaq otağı, ayrı-ayrılıqda santral qovşaq və böyük mətbəx. Bura mətbəxidir. Qeyd etdiyim kimi, bütün əşyaları ilə bir yerdə satılır. Qiyməti 395 min manatdır. Sənəd həm torpağın, həm də evin kupçası var. Real alıcılara indirim olunacaq. Birinci mərtəbənin santar qovşağı ayrı-ayrıdır. Daxil olaq ikinci mərtəbəyə. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, geniş xolu və santral qovşaq. Üçüncü mərtəbəsi mansarddır. Onu da qeyd edim ki, dəyərli izləyicilər, ev bütün kamera sistemi quraşdırılıb. Otaqların ölçüləri yaxşıdır. 4-ün 4-ə, 4-ün 3,5 ad. Daxil olaq mansarda. Bütün mansarda var. Səhifəmizdə əlaqə nömrəmiz qeyd olunub. Əlavə sualınız olsa, əlaqə saxlaya bilərsiniz.